Hər birimiz yəqin ki, bugün mediada və siyasi çıxışlarda iqlim dəyişikliyinin bugün ən əhəmiyyətli sosial-siyasi çağırışlardan olduğunu görmüşük və onun özlüyündə yaratdığı digər törəmə çağırışlardan biri də iqlim dəyişikliyi ilə bağlı olan miqrasiyadır. Biz bugün onun idarə edilməsindən danışacağıq. Yəni daha çox təhlükəsizlik perspektivindən iqlim dəyişikliyi ilə bağlı miqrasiya necə başa düşülür və onun sosial-siyasi təsirləri nədən ibarətdir? Ümumilikdə iqlim dəyişikliyi ilə bağlı miqrasiyanın ilk öncə tərifindən başlasaq yəqin ki, daha yaxşı olar. İqlim dəyişikliyi ilə bağlı miqrasiyanın tərifi iqlim dəyişikliyi səbəbindən ətraf mühitdə istər tədrici, istərsə də belə deyək, daha daimi baş verən dəyişikliklər səbəbindən fərdin və yaxud da fərdlər qrupunun istər müvəqqəti, istər daimi, istər könüllü, istər məcburi, istər dövlət daxilində, istərsə də beynəlxalq sərhədlər boyunca hərəkətinə deyilir. Bunun statistikaları ilə bağlı adətən problemlərdən biri odur ki, ölçülməsi çətin bir fenomendir. Ona görə adətən istinad olunan məsələlərdən biri də fəlakətlərlə bağlı olan məcburi köçdür. Son olaraq belə deyək, daxili məcburi köçkünlük halları ilə bağlı monitorinq mərkəzinin bu il çıxan hesabatına görə 2021-ci ildə 38 milyon yeni məcburi köç halı dünyada qeydə alınıb ki, onun da 23 milyondan çoxu fəlakətlərlə əlaqəli olduğu üzə çıxıb. Və burada əsasən 5 ölkə, xüsusən Əfqanıstan, Çin, Filippin, Efiopiya və Cənubi Sudan fəlakətlər səbəbindən məcburi köçün ən çox olduğu 5 ölkədir və bir şey də nəzərə almaq lazımdır ki, iqlim dəyişikliyi ilə bağlı miqrasiya daha çox daxili miqrasiya şəklində baş tutur əksər hallarda, nəinki bir ölkədən başqa ölkəyə. Bu məlumatlardan sonra mən istəyirəm kiçicik bugün haqqında danışacağıq, onun bir növ təsnifatını verək. Birinci danışacağımız məsələ iqlim dəyişikliyi ilə bağlı miqrasiyaya təhlükəsizlik sektorunda olan baxışların tarixi genealogiyasını etməkdir. İkinci məsələ, biz bugün artıq dominant diskurslardan olan, dominant baxışlardan olan davamlılıq konsepsiyası var. Bu ingiliscə resilience adlanır. Bu ingiliscəsini niyə görə deyirəm? Çünki Azərbaycan dilində davamlılıq deyəndə həm də sustainability başa düşülür. Bunlar fərqli terminlərdir. İkinci olaraq artıq bu terminologiyadan danışacağıq və son olaraq da artıq bu belə deyək, davamlılıq paradigmasının yaratdığı siyasi, belə deyək, effektlər nədən ibarətdir, problemlər nədən ibarətdir, bu haqqda danışacağıq. Ümumiyyətlə, iqlim dəyişikliyi ilə bağlı miqrasiyanın idarə edilməsində 3 əsas tarixi dövr fərqləndirilir. Bu konsept daha çox 80-ci illərdən etibarən siyasi agendalarda, mediada və bir çox ekoloji aktivist qrupların diskurslarında önə çıxmışdı. İlk dəfə 1985-ci ildə BMT-nin ətraf mühit üzrə proqramında Əlhin Navinin tədqiqatında ətraf mühit üzrə qaçqınlar ifadəsindən istifadə olunmuşdu. 80-ci illərin sonunda ümumiyyətlə Norma Myers, Jessica Matthews'un tədqiqatlarında ətraf mühitin dağıntıları ilə bağlı apokaliptik ssenarilər verilmiş və onun gələcəkdə müharibə və miqrasiya kimi fəlakətlərə, onların deyimi ilə belə deyək, gətirib çıxaracağı göstərilmişdi. Bu dövrdə əsas baxış iqlim dəyişikliyi ilə bağlı olan miqrasiyaya dövlətin təhlükəsizliyinə hədə olaraq baxılırdı. Belə ki, biz əgər diqqət yetirsək, elə Myers və Kentin adını çəkdik. Onlar 2050-ci ilə qədər 180 milyondan çox fərdin ətraf mühit səbəbindən, ətraf mühitdə baş verən dəyişikliklər səbəbindən miqrasiya edəcəyini proqnozlaşdırırdılar və eyni zamanda onlar əhali artımını və ekoloji deqradasiyanın səbəbini məhz insan hərəkətində görürdülər. Və ona görə artıq daha çox güclü təhlükəsizlik, belə deyək, tədbirlərini nəzərdə tutan, hətta yeri gəldikdə hərbi müdaxilələri nəzərdə tutan bir məntiq formalaşmışdı ki, iqlim dəyişikliyi ilə bağlı olan miqrasiyaya qarşı bu cür mübarizə aparılsın. Bundan əlavə həmçinin qeyd etmək lazımdır ki, burada artıq bir çox tədqiqatçılara görə həmçinin müstəmləkəçi məntiq də var idi ki, qlobal şimal adətən ölkələrində diskursda qlobal cənub ölkələri bir növ vəhşiliyin və qeyri-sivilizə olan belə deyək, yerlər kimi xarakterizə olunurdu ki, artıq buradan gələn miqrasiyanın Qərbin liberal demokratiyalarını məhv edəcəyi və dövlətçiliyinə hədə olacağı yanaşması güclü idi.
Gördüyümüz kimi bunu xarakterizə edən iki əsas cəhət var. Birincisi, güclü təhlükəsizlik tədbirləri ilə cavab verilməsi məntiqinin olması. Digər bir məsələ isə bir səbəbli baxması ekoloji degradasiya məsələlərinə. İkinci, bu artıq 90-cı illərin ortalarından başlayaraq yeni bir konseptual belə deyək, baxış bucağı formalaşdı təhlükəsizlik ekspertləri və professionallar arasında. Bu artıq risk menecmenti məntiqini özündə götürən bir dövr idi. Bu dövrün olmasının belə deyək, yəni birinci dövrdən ikinci dövrə keçidin 3 əsas səbəbi var idi. Birincisi intellektual bir səbəb idi ki, həmin dövrün tədqiqatlarında, empirik tədqiqatlar, nəzəri metodoloji tədqiqatlarda göstərilirdi ki, artıq biz iqlim dəyişikliyi əsaslı miqrasiyaya monokauzal yox, yəni bir səbəbdən ötürü baş verən bir fenomen kimi yox, daha çox belə deyək, inteqrə olunmuş ona çərçivədən baxmalı və çox səbəbli bir hadisə kimi qiymətləndirməliyik. İkinci səbəb 90-cı illərin diskursunda belə deyək, humanitar hərbi müdaxilələrin olması ehtiyacı məsələsinin gündəmə gəlməsi idi ki, artıq həssas qrupların, riskli olan qrupların şərdən qorunması üçün humanitar müdaxilələrin olunması diskursu və üçüncü olaraq isə artıq təhlükəsizlik anlayışının özünün dəyişilməsi. 90-cı illərdə insan təhlükəsizliyi paradigması yaranmışdı ki, BMT-nin inkişaf proqramı tərəfindən də bir çox hallarda belə deyək, təbliğ olunan bir paradigmadır. İnsan təhlükəsizliyi artıq fokusu belə deyək, gördüyümüz kimi birinci dövrdə təhlükəsizliyin fokusu dövlət təhlükəsizliyi idi, amma artıq bu dövrdə təhlükəsizliyin fokusu dövlətdən insana dəyişmişdi. Bunun özü ilə gətirdiyi siyasi məsələlər bəs nə idi? İlk öncə qeyd etmək lazımdır ki, insan təhlükəsizliyi paradigmasının məqsədi insanı böhranlardan qorumaqdır, ən sadə şəkildə desək və buna inteqrə olunmuş çərçivədən baxmaqdır. Yəni iqlim dəyişikliyi ilə bağlı miqrasiyanın artıq idarə olunmasında belə bir məntiq formalaşır ki, onu yaradan səbəblər nədirsə, sosial-iqtisadi səbəblər nədirsə, onlara qarşı mübarizə aparılmalıdır. Tamamilə təhlükəsizliyə əsaslanan paradigmaya etibar etmək olmaz və ona görə də artıq daha çox inkişaf diskursuna onu gətirmək lazımdır. Burada yaranan digər məsələlərdən biri də o idi ki, insan təhlükəsizliyi paradigmasının özünün içində də fərqli, belə deyək, yanaşmanın tərəfdarı olanlar var idi. Onlardan bəziləri, belə deyək, bir ölkədən köçü və digər ölkəyə köçü şərtləndirən səbəblərin qarşısını almağa səsləyirdilərsə, digərləri daha struktural dəyişikliklərin tərəfdarı idi. Məsələn, qlobal şimalda istehlak belə deyək, dinamikalarının dəyişməsi, qloballaşmaya qarşı mübarizə, bundan əlavə dünyanın ekoloji qarşılıqlı asılılıq səviyyəsində görülən paradigmaların təbliğ olunması bu kimi yanaşmalar da mövcud idi. Və insan təhlükəsizliyi paradigmasının gətirdiyi məsələlərdən, önəmli məsələlərdən biri də o idi ki, biz hansı hüquqi çərçivə verməliyik iqlim dəyişikliyi ilə bağlı olan miqrantlara. Xüsusən bu dövrdə artıq onlara qaçqın statusu verilməlidir ya yox məsələsi gündəmə gəlmişdi. Məlum olduğu kimi Cenevra konvensiyasında şəxslərin qaçqın statusunun verilməsi ilə bağlı spesifik kriteriyalar var. Onlardan biri də odur ki, fərdlər dini, irqi, milliyyət, xüsusi sosial qrupa sahib məxsus olma və xüsusi siyasi fikri olması səbəbindən təqibə məruz qalarsa və digər qeyd etmədiyimiz kriteriyalarda ödənilərsə, bu halda qaçqın statusunun verilməsi məqbul hesab olunur. Gördüyümüz kimi buradakı 5 zəmin arasında ətraf mühit səbəbindən miqrasiya yoxdur. Bu dövrdə adətən müzakirələrdən belə bir çox intellektuallar, siyasətçilər belə bir yanaşma ortaya qoyurdular ki, biz bu paradigmanı dəyişməliyik və artıq qaçqın statusu həm də iqlim dəyişikliyi səbəbindən köç edən şəxslərə də verilməlidir. Bunun təbii ki, çətinlikləri də var idi. Çünki iqlim dəyişikliyi ilə bağlı olan miqrasiyanın heç də sırf ekoloji səbəbləri olmur. Çünki ekoloji hadisələr özü ilə bir çox digər, belə deyək, sosial problemləri də gətirdiyi üçün adətən buna qarışıq miqrasiya deyilir. Qarışıq miqrasiya fonu olduğu üçün onun sırf ekoloji səbəblərdən köç etməsini müəyyənləşdirmək çətin olur. Və həmçinin bu baxımdan da digər bir çətinlik isə fərdi qərarın verilməsi ilə bağlı idi və bəzi tədqiqatçılar ona görə sırf kollektiv risk regionlarının ayırd edilməsi və müdaxilələrin buna əsasən edilməsi idi.
Və bu yanaşmada artıq istər dövlət, istərsə də qeyri-dövlət şəbəkələr tərəfindən inkişaf sahəsinə olan fokus, yardım sahəsinə olan fokus vasitəsilə artıq regional, beynəlxalq, lokal müdaxilələrin edilməsi, sosial-iqtisadi müdaxilələrin edilməsi önəmli hesab olunurdu. Və üçüncü və bu gün də artıq get-gedə genişlənən bir paradigma ilk hissədə qeyd etdiyimiz davamlılıq, resilience paradigmasıdır. Bu gün Beynəlxalq Miqrasiya Təşkilatının bir çox belə deyək, hesabatlarında görə bilirik ki, artıq onlar miqrasiyanı patoloji bir şey kimi yox, yəni ona qarşı mübarizə aparmalı olan və yaxud da miqrantların özünü riskli şəxslər kimi yox, miqrasiyanın özünü adaptasiya strategiyası kimi görürlər. İqlim dəyişikliyi ilə bağlı miqrasiya halında. Bu nə deməkdir? Artıq miqrasiya təhlükəsizlik problemi deyil. Zaten bu məsələ ingilis dilində buna unknown unknowns deyilir. Yəni iqlim dəyişikliyi proqnozlaşdırılması demək olar ki, mümkün olmayan bir belə deyək fenomendir. Ona görə ona qarşı mübarizə aparmaqdansa biz köç edən şəxslərin təcrübələrini öyrənərək necə daha yaxşı bu böhrana adaptasiya ola bilərik, bunu öyrənməliyik. Məsələn, hər hansı bir köç edən şəxs və yaxud da şəxslər qrupu oradan belə deyək, öz ailələrinə pul göndərə bilərlər, orada iş tapa bilərlər və s. Artıq müəyyən bu konjunkturaya öyrəşdikdən sonra miqrasiyanın özünü bir növ iqlim dəyişikliyinə adaptasiya olmaq strategiyası kimi götürmək kimi bir yanaşma var. Bundan əlavə Asiya İnkişaf Bankının və eyni zamanda Böyük Britaniya hökumətinin maliyyələşdirdiyi bir çox layihələrdə, məsələn Foresight layihələrində biz iqlim dəyişikliyi ilə bağlı miqrasiyada davamlılıq paradigmasının istifadəyə tez-tez rast gələ bilərik. Burada o necə təsvir olunub? Məsələn, Asiya İnkişaf Bankının hesabatlarında iqlim dəyişikliyi ilə bağlı miqrasiya yeni imkanlar yaradan bir hadisə kimi təsvir olunur. Yenə də qeyd etdiyimiz kimi sosial-iqtisadi dolanışığı kömək eləyəcək, şəbəkələşməni artıracaq və insanların böhrana daha yaxşı şəkildə öyrəşəcəyini göstərən bir paradigma kimi. Eyni zamanda həmçinin qeyd etmək lazımdır ki, bu paradigmanın özü ilə gətirdiyi bir çox problemlər də var. Məsələn, burada danışılan məsələlərdən biri odur ki, belə deyək, adətən bu yanaşma daha çox könüllü, belə deyək, miqrasiyaya və o cümlədən sirkulyar miqrasiyaya daha çox önəm verir. Yəni daimi belə miqrasiyanın daha uzun müddətli formaları ilə bağlı daha çox adətən müdaxilələrlə bağlı paradigmalar yoxdur. Çünki bu daha struktural, belə deyək, yanaşmanı özündə əhatə edə biləcək bir fenomenə çevirərdi onu. Digər bir məsələ ondan ibarətdir ki, artıq burada yaranan məsələlərdən biri, belə deyək, biz qeyd elədik ki, onun könüllü xarakteri var və könüllü xarakteri olmasından o deməkdir ki, artıq bu xüsusi planlaşdırılan bir, yəni dövlətlər tərəfindən xüsusi planlaşdırılan bir məsələ deyil. Bu daha çox fərdin öz, belə deyək, adaptasiya kapasitesinə, belə deyək, önəmin daha çox verilməsi ilə nəticələnən bir paradigmadır. Amma təbii ki, burada artıq iqlim dəyişikliyi ilə bağlı miqrasiya heç də həmişə rahat adaptasiyanın olduğu bir hadisə ilə müşahidə olunmur. Bununla bağlı məsələn Asiya İnkişaf Bankının yenə də hətta mal adaptasiya terminini irəli sürüb və yaxud da Foresight layihəsinin hesabatlarında da qeyd olunur ki, insanların iqtisadi statusu və digər tənqidi tədqiqatçılar tərəfindən göstərilir ki, kapitala çıxışın fərqli, belə deyək, dərəcələri səbəbindən heç də hər kəs eyni təcrübədən və o rahat adaptasiya prosesindən keçə bilmir. Və bu adaptasiya ona görə riskli vəziyyətə özü gətirib çıxarda bilər. Ekoloji cəhətdən, belə deyək, təhlükəli ərazilərdə miqrantların qalmasına gətirib çıxara bilər. Və bu baxımdan da ona görə artıq təklif olunan məsələ odur ki, sırf, belə deyək, adaptasiya məntiqi ilə yox, eyni zamanda yeri gələrkən bu planlama məsələsində nəzərə almaq lazımdır ki, əgər hər hansı bir risk, belə deyək, faktoru yaranarsa, o zaman yenidən artıq dövlətin rolu önə çıxmış olsun. Və burada həmçinin bu mən davamlılıq terminini qeyd elədim. Davamlılıq terminini hal-hazırda mən sizə istəyirəm ki, təqdim eləyim.
Bu adətən son illərdə sosial elmlərdə geniş müzakirə olunan terminlərdən biridir və onun kökünün hardan gəldiyi ilə bağlı ümumi bir konsensus yoxdur, amma daha çox istinad olunan Hollingin ekoloji sistemlər nəzəriyyəsidir ki, ekoloji sistemlər nəzəriyyəsində davamlılıq anlayışı daha sonra psixologiya sahəsinə, bundan əlavə fəlakətlərlə mübarizə sahəsinə, təhlükəsizlik sahəsinə və digər sahələrə də artıq miqrasiya etmişdir. Holling özü davamlılığın iki əsas forması arasında fərq qoyurdu. Bunlardan biri mühəndislik perspektivindən olan davamlılıq anlayışı idi. Bu o deməkdir ki, sistemdə hər hansı bir böhran baş verərsə xaricdən, sistemin məqsədi bu böhranlara davam gətirərək ekvilibrium vəziyyətinə qayıtmalıdır, yəni böhrandan öncəki vəziyyətə qayıtmalıdır. Bu dünyaya statik bir baxışdır, yəni hansı vəziyyətdə idinsə çalışıb o vəziyyətdə qalmalısan, böhran halından sonra da böhrandan əvvəlki vəziyyətə qayıtmalısan. Məsələn, bizim qeyd etdiyimiz ilkin paradigmada hansında ki, dövlət təhlükəsizliyi perspektivindən baxılırdı. Bu məhz mühəndislik perspektivindən olan davamlılığa aiddir. Çünki burada məqsəd odur ki, bir çox belə deyək, qərb ölkələrində bu məsələ o dövrdə onların təhlükəsizliyinə hədd olaraq göstərilir və böhran vəziyyəti olaraq göstərildiyi üçün böhrandan öncəki vəziyyətə qayıtmalı idi. Yəni o miqrasiya ilə qarşı mübarizə aparmalı idi təhlükəsizlik tədbirlərini irəli sürərək. İkinci Hollingin termini isə ekoloji perspektivdən olan davamlılıq və ya ekoloji davamlılıq deyilir buna. Ekoloji davamlılıq isə ekvilibrium yanaşmasından imtina eləyir. Yəni sistemdə hər hansı bir böhran baş verərsə, o statik vəziyyətdə qalmamalıdır. Yəni böhrandan əvvəlki vəziyyətə qayıtmamalıdır. Əksinə o yeni bir fundamental olaraq yeni yox, amma özünün əsas belə deyək, münasibətlərini saxlayaraq yeni bir vəziyyətə qədəm qoymalıdır. Məsələn, bizim gördüyümüz insan təhlükəsizliyi yanaşmasının bura aid etmək olar. İnsan təhlükəsizliyi yanaşmasında adətən belə deyək, böhranın sorğulanması yox idi. Burada da yəni insan təhlükəsizliyi yanaşmasına göstərilir ki, insan iqlim dəyişikliyindən qorunmalıdır. Və ona görə də iqlim dəyişikliyi böhran olaraq burada qəbul olunurdu. Sadəcə onu dövlət təhlükəsizliyi tədbirləri yox, artıq müəyyən o şəraitləri, sosial-iqtisadi müdaxilələri edərək dəyişmək nəzərdə alınmışdı. Və gördüyümüz kimi bu iki yanaşmada böhrana qarşı antagonist bir münasibət var. Yəni böhran ona qarşı mübarizə olunmalı olan bir fenomen kimi qeyd olunur. Bu davamlılıq termini amma sosial elmlərə miqrasiya etdikdən sonra sosio-ekoloji davamlılıq termini yaranmışdı. Buna transformativ davamlılıq da deyilir. Hansı ki, bugünkü adaptasiya məsələsi də ona aiddir. Artıq bu o deməkdir ki, böhran halından sonra böhrana qarşı mübarizə aparmaq əvəzinə bu, belə deyək, yanaşma böhrana qarşı pozitiv reaksiya. Yəni böhranı xoş qarşılamaq lazımdır, nəinki ona qarşı mübarizə aparmaq lazımdır. Və burada əsas məsələlərdən biri də odur ki, ilk iki paradigmada sistemə xaricdən gələn hər hansı bir hədənin qarşısının alınmasının vacibliyi vurğulanır. Amma bu yanaşmada artıq belə deyək, sistemlə mühit arasında dixotomiya aradan qaldırılır. Bu nə deməkdir? Yəni artıq daxilə xaricdən böhran gəlir yanaşması əvəzinə bütün hər şey davamlı olaraq bir-birindən qarşılıqlı əlaqədədir. Çünki buna münasibətçil ontologiya deyilir. Dünyanı belə deyək, münasibət, ekoloji asılılıqdan ibarət olan bir paradigmadan gördükləri üçün burada daxili və xarici belə deyək, dediyimiz məkanlar bir-birindən ayrı yox, bir-birinin içinə daxil olmuş, dolaşıq bir vəziyyət kimi təsəvvür olunur. Yəni ona görə artıq bizim özümüzü hər hansı xaricdə baş verən böhrandan qorumağa ehtiyacımız yoxdur. Zaten daxili və xarici dediyimiz məsələlər bir-birinin içindədir. Ona görə burada əsas fokus sağ qalmağadır. Yəni böhrana öyrəşmək, böhrana adaptasiya olmaq məsələsidir. Və burada ona görə ilk iki yanaşmadan fərqli olaraq risk menecment və yaxud da təhlükəsizlikdən fərqli olaraq fərdlərin səlahiyyətləndirilməsinə çox fokus verilir. Yəni fərd özü öyrənməlidir ki,
o təcrübələri vasitəsilə necə iqlim dəyişikliyinə adaptasiya olmalıdır? Bir növ öz-özünün sahibkarı olmalıdır. Yəni ona görə bir çox tədqiqatçılar bunu tənqid edərkən qeyd edirlər ki, bu yanaşma sosial məsuliyyəti aradan qaldıran bir yanaşmadır ki, hər kəsin fərdi şəkildə özünə qayğısını belə deyək, daha da çox gücləndirən neoliberal bir yanaşma olduğunu qeyd edirlər. Bunun siyasi effektləri nədən ibarətdir? Üç əsas məsələni qeyd edir tədqiqatçılar. Birinci məsələ iqlim dəyişikliyi ilə bağlı miqrasiyaya, bu adaptasiya diskursunun daxil olması, onun hüquqi tərəfləri ilə bağlı ortaq məxrəcə gəlinməni çətinləşdirmək bir qırağa bu məsələni ümumiyyətlə ictimai diqqətdən artıq xaric edir. Məsələn, qeyd etdiyimiz kimi biz artıq ikinci paradigmada, insan təhlükəsizliyi paradigmasında müzakirə olunan məsələlərdən biri qaçqın statusunun verilib-verilməməsi ilə bağlı idi. Amma artıq adaptasiya diskursu götürüləndən sonra burada daha çox fərdin özünə fokus olduğu üçün, fərd özü adaptasiyanı öyrənməli olduğu üçün artıq onun belə deyək, hər hansı bir geniş şəkildə regulyasiya olunması statusunun məsələsi demək olar ki, siyasi gündəliklərdən kənarda qalıb və bu məsələ hal-hazırda son illərdə müzakirə olunmağa başlayıb yenə də aktivistlər tərəfindən, amma geniş şəkildə, yəni hökumətlər tərəfindən, beynəlxalq təşkilatlar tərəfindən müzakirə olunmur. Hətta BMT-nin bir çox agentlikləri ekoloji qaçqın, iqlim qaçqınları ifadəsindən istifadə etməməyi məsləhət görür. İkinci bir məsələ odur ki, bayaq dediyimiz punktla əlaqədar olaraq bir çox tədqiqatçılar qeyd edir ki, artıq adaptasiya diskursu siyasəti məhv edən bir diskursdur. Yəni bizim fokusumuz nədir? Hər dəfə artıq davamlı olaraq bir böhran baş verəcək və biz o böhrana adaptasiya olmalıyıq. Onu struktural olaraq tənqid etməklə bağlı demək olar ki, hər hansı bir fəaliyyət bu diskurslarda nəzərdə tutulmayıb. Yəni ona görə bu yanaşma daha çox səbəblərin tənzimlənməsindənsə effektlərin tənzimlənməsinə fokuslanıb. Və bunu bir çox tədqiqatçılar post-siyasi mühit, kibernetik idarəçilik mentaliteti, ekoloji idarəçilik mentaliteti kimi terminlər əzəkdirlər və son olaraq böhran anlayışı. Bu yanaşma böhrana pozitiv münasibət göstərdiyi üçün cəmiyyət daim böhranda olan bir məkan olaraq təsvir olunur. Yəni böhrana qarşı mübarizə aparmaqdansa, böhran bizim həyatımızın hər yerindədir. İqlim dəyişikliyini artıq biz görə bilmirik, onu tamamilə proqnozlaşdıra bilmirik. Ona görə biz onunla yaşamağa məcburuq kimi bir yanaşma və artıq bir çox yenə də aktivistlər bununla bağlı tənqidlərdə göstərirlər ki, biz o iqlim dəyişikliyini yaradan səbəblər nədir? Buna geniş cəmiyyətsel kontekstdən baxıb onun qarşısını almasaq, dünyadakı bərabərsizlikləri yenidən istehsal etmiş olacağıq və həmçinin böhran məsələsi ilə bağlı son problem də nədən ibarətdir? Burada artıq adaptasiya davamlı bir proses olduğu üçün burada hər hansı bir problem öyrənmə imkanı olaraq götürülür. Məsələn, bir fərd bir dəfə iqlim dəyişikliyindən bağlı adaptasiyasında hər hansı bir problem olub, bundan artıq öyrənərək gələn dəfə adaptasiyanı daha yaxşı şəkildə belə deyək, təşkil etmək. Burada da artıq cəmiyyət eksperiment obyektinə çevrilmiş olur, siyasət eksperimentlə xarakterizə olunur və bu həmən məsələ struktural tənqidin məhvi ilə birləşdikdə ümumiyyətlə dünyadakı belə deyək, bərabərsizliklər və iqlim dəyişikliyinin kökünün araşdırılmaması kimi durumların olmasını bir çox tədqiqatçılar qeyd edir.